Bilirəm, həftə sonunu belə keçirtmək istəmirdiniz. Mən də istəmirdim. Ki həftə sonu sevgilisi ilə görüşə çıxmaq fikrində idi. Heç dəxli var. O mənim sevgilim deyil. Onda niyə sənin üçün məxsus playlist hazırlayıb seks mahnıları ilə doludur? O, ilahi, yum ağzını, ana! Mahnıların hamısı belədir. Sən burada böyümüsən? Elədir. Onda niyə satırsan ki? Kimsə öləndə adətən belə eləyirlər. Avtomatlaşdırılmış təhlükəsizlik sistemidir bu. Burada hər yerdə kamera var, hər otaqda. Bura lap alınmaz qala kimidir. Bəzi insanlar qocaldıqca paranoyikləşirlər. Bir daha başın sağ olsun, atana görə. Nəsə, bu həftə sonunu bir təhər başa vurub evə qayıtmaq istəyirəm. Glover, and içirəm, əgər gizlənmisənsə... Sən qadınsan, tənhasan və yad kişilərin insafına qalmışsan. Sizə nə lazımdır? Sev, harada sevin içində olmalıdır. Bu andan etibarən mən nə desəm? Onu eləyəcəksən, yoxsa nə sən, nə də uşaqların səhərə sağ çıxmayacaq. Ey, Edi! O çıxıb gedib. Top onu. İşıqları sıradan çıxartdı. Çox ağıllı qadındır. Asıl olduğun adamın boğazına bıçaq dirəmiş qadının əlindəsən. O evin içindədir. Neynəmək istədiyini bilirəm, Sean. Sən batdın! Andıra qalmış ünvanı səhv salmısız.